Bismillahirrahmanirrahim. Səhər televiziya kanalının hörmətli tamaşaçıları, hər vaxtınız xeyir olsun. Əzizlər, ilahi həyat verilişini canlı şəkildə sizə təqdim edirik. İran İslam Respublikasının Tehran şəhərindən Səhər kanalı vasitəsilə. Bu mübarək günləri ki, Şəban ayının bayramları ilə təsadüf edir və bizə fəxr edir ki, belə bir günlərdə siz əzizlərin qulluğundayıq, sizə təbrik edirik. Ümid edirik ki, bu günlər sizin üçün bərəkətli və mənəvi bəhrələrlə dolu olsun inşallah. Necə ki, bilirsiniz, artıq biz Şəban ayının 15-ci gününə yaxınlaşırıq, bir gün qalır və İmam Zaman əleyhissalamın viladət günüdür ki, bu münasibətlə öncədən sizə təbrik edirəm. Verilişimizin əvvəlində bu günün münasibətlərinə və bəzi əməllərinə, fəzilətlərinə istəyirəm ki, işarə edəm. İmam Baqir əleyhissalamdan rəvayət var ki, Qədr gecəsindən sonra ən əzəmətli gecə Şəban ayının 15-ci gecəsidir. Yəni, sabah, axşam. Və buyurublar ki, belə bir gecədə hər kəs dua edə və Allahdan kömək istəyə əliboş qayıtmaz. Bu gecənin əməlləri dua kitablarında vardır, amma onlardan ən mühümü üçdür. Biri budur ki, o gecə üçün müəyyən quslu var, niyyət etmək lazımdır və qusl etmək müstəhəbbidir sabah, axşam, yəni gün batandan sonra. İkinci əməl odur ki, o gecəni ehya saxlamaq çox tövsiyə olubdur. Səhər sübhə qədər Qur'an oxumaq, dua oxumaq, məfatihdə özünə məxsus duaları vardır. Və üçüncü əməl ki, çox tövsiyə olubdur, o da Həzrəti Əbu Abdillah Hüseyn əleyhissalamın ziyarətnaməsidir. Və dedim ki, yenə təfsilatı var, inşallah ki, Məfatihül Cinan kitabına müraciət edib və dualarla daha artıq tanış olasınız. Amma əziz tamaşaçılar, hörmətli qonağımız yenə stüdyomuza gəliblər. Bir qısa fasilədən sonra bugünkü verilişi inşallah sizə təqdim edəcək. İlahi Həyat verilişinin həmişəki qonağı Cənab Hüccətül-İslam vəl-Müslimin Həbib Məhəmməd Nəcad. Çox xoş gəlibsiniz. Sağ olasınız. Sizi də bu günlərə görə, münasibətlərə görə təbrik edirəm və çox xoşalam ki, bu gün və belə bir verilişdə siz əzizin xidmətindəyik və istifadə edəcəyik söhbətlərinizdən. Ərz olsun ki, yəqin ki, siz Nimi Şəban və İmam Zaman əleyhissalamın viladətinə də işarə edəcəksiniz, amma ondan sonra keçən verilişimizdə biz ruzi kəsb etmək və maaş qazanmaq, ticarət etmək barədə siz bəzi dini adət ənənələri və qaydaları işarə edirdiniz. O bəhsizi söhbətinizi davam edin inşallah. Buyurun. Əuzu billah minəşşeytanirracim. Bismillahirrahmanirrahim. Bəndə də salam ərz edirəm əziz mümin və təqvalı bacı qardaşlara. Necə ki, Cənab-ı Ayin Nəcəfzadə buyurdular. Bugünlər isə Şəban ayının 13-ü, sabah 14-ü və birisi gün 15-idir ki, Nimi Şəban biz deyirik və İmam-ı Zaman Əccəlallah Teala Fərcu Şərifin viladət günüdür və bizlərə çox böyük və əzəmətli bayramlardan sayılır və o cür ki, buyurdular Rəcəb ayının 15-i və Şəban ayının 15-ini Qədr gecəsi adlandırıblar və o gecələr ayıq qalmaq, əhya saxlamağı səvabını çoxlu deyiblər və elə Qədr gecəsində olan səvab müminlər edə bilərlər, onu ələ gətirələr bu gecələri ayıq qalmaqla və Quran oxuyub ibadət etməklə və xüsusilə İmam Hüseyn əleyhissalamın ziyarətnaməsi də bu gecə müstəhəb sayılıb və inşallah ki, müminlər bu səbabdan bəhrəmənd olurlar. Demək olur ki, acaba sabah gecə olur, deyil mi? Bəli, sabah gecə olur. 15-ci günün bəli, gecəsi sabah olur, bəli, sabah bəli. Axşam. Bəli. Amma ticarət barəsində bizim dinimizdə çoxlu tövsiyələr var. Ən mühüm tövsiyələrdən biri də İmam-ı Sadıq əleyhissalamın dilindən
müminler eşidirlər ki buyurur. Muamilədə çalışın, yaxşı cins alın və yaxşı cins satın. Heç vaxt eybli bir cinsi alıb, eybli cins satmağa maraqlanmayın. Təəssüflə, hal-hazırda ticarətdə adam görür ki, müminlər və ya qeyri-mümin şəxslər, müsəlman ölkədə də çox qazanc ələ gətirmək üçün yaxşı birinci dərəcəli cinsi almırlar. Ən yaxşı cins almırlar. Və çünki bilirlər qazancı çoxdur, alanda ucuz alırlar, satanda adi qiymətə, biraz ucuz qiymətə satırlar. Belə xəyal edirlər ki, eləyə bildilər, çoxlu qazanc ələ gətirələr. Halbuki İmam Sadiq əleyhissalam buyurur ki, alverdə əgər yaxşı cins alasız, yəni alandan o adam ki satır ya özü düzəldi bu cinsi, onun yaxşı cinslərini alasız və satanda da çalışasız ki, ən yaxşı cinsizi müştəriyə satasız, bu səbəb olar ki, həm o müştərini əldə saxlarsız, dünya qazancınız ondadır və həm iki dua ələ gətirərsiz. Bir bu dua ki, o şəxsi ki alır, deyir Allah sənin varyan bərəkət versin ki, sən mənə yaxşı cins satdın. Və bir də o şəxsə dua edər ki, sizə o cinsi satıbdır. Deyər Allah onun ki, bunu düzəldibdir, bəli, onun malına bərəkət versin. Pəs bizim dinimizdə yaxşı cins alıb, yaxşı cins satmaq da müstəhəb əməllərdəndir. Vacib deyil, vacib ola bilməz. Amma müstəhəbbidir, müminlər çalışsınlar, alverlərində ən yaxşı cinsi alsınlar. Burada mən bir işarə edim, buna ki, təkcə cins deyil. Biz bəzi vaxtlar sözümüzü satırıq və pul alırıq. Müəllimdir, söz satır, şagirdə söz deyir, elm deyir və o da şagird də bundan, o tələbə də bundan elm alır. Diqqət eləyək ki, həmişə yaxcı söz sataq. Onun ki, yəqinimiz var, ona ki, çox çalışmışıq, ələ gətirmişik ki, hətmən düz sözdür. Onu uşaqlarımıza, onu öz şagirdlərimizə, tələbələrimizə irə verək, onu təhvil verək onlara. O səbəb olar ki, onlar bizə daha artıq iman gətirərlər. Etimadlarını bizdə çoxaldarlar və əgər bir məruf söz var, deyərlər 100 yaxşı söz deyəsən, amma onun içində bir eybli söz və yalan söz bir nəfərə təhvil versən, onda o 100 dənə yaxşı sözə də şək olunacaqdır ki, olmaya elə o 100 dənənin də içində yalan var və inanmağı azalar, etimad azalar müminlərin arasında. Ona görə elə yaxşıdır ki, hər alverdə, hər işdə çalışaq ki, ən yaxşı işimizi təhvil verək, ən yaxşı cinsimizi sataq və ən yaxşı cinsi də hətta öyrənəndə də elmi, ən yaxşı elmi öyrənək və ya inki alanda da ən yaxşı cinsi alaq və müminlərə təhvil verək. Bəli, çox təşəkkür edirəm Hacı, söhbətləri həqiqətən gözəldir. Adam İslamın bu qədər cami və kafi şəkildə bütün həyata aid məsələləri nəzərdə tutduğunu və tövsiyələri eşidəndə həqiqətən xoşal olur, sevinir və bilir ki, İslam təkcə ibadət üçün deyil, təkcə ahirət üçün deyil, insanların dünyəvi həyatlarını da tənzimləmək üçün, səadətləndirmək üçün bütün qayda qanunları nəzərə alıbdır. Bəli, mən İsfahanda bir mümin taciri gördüm ki, çox varlı bir şəxs idi, çox da imanlı idi. Ümumiyyətlə, dini alimləri özünə qonaq edərdi xas günlərdə, Məhərrəm ayında, oruçluq ayında. Dedim ki, sən nə cür oldu bu cür varlı olubsan? Dedim, mən fəqət bir rivayət əməl eləmişəm. Həmişə yaxşı cins alınam, yaxşı cins sataram. Bəli. Bu çox böyük bir dərs idi. O cürdür.
Elbette bazen aza görülür, təəssüf olsun ki, hətta qeyri-islami məmləkətlərdə bu məsələlərə bizdən artıq əməl olunur. Bu da bir yəni tənqid yeridir. Onlar elə bir İslamın o üstünlüklərini nə isə, nə cür, haradansa ələ gətiriblər və əməl eləyirlər. O cürdür. İnşallah sizin söhbətləriniz təsir qoyacaq. İnşallah. Mən bilirəm ki, tamaşaçılarımız da istifadə edəcəklər. Amma keçən verilişimizdə söz verdik ki, inşallah bir neçə verilişimiz qalır, oruçluq ayına çataq, 16-17 gün qalır oruçluq ayına. O barədə inşallah şəri suallar olacaq, cavabını buyuraq söz. İnşallah, inşallah. Bəli, əziz tamaşaçılar, xahiş edirəm birinci sualımızı müşahidə edəsiniz və hacanın cavabını eşidəsiniz. Təhsil alınan məkan vətən hesab olunurmu? Bəli, hacı, oruçluq ayı gələndə o suallardan ki, çoxlu adamlar rast gəlir və onlara məsələdir, məkan məsələsidir. Bəli. Onu xahiş edirəm, əvvəldə öncə izah edəsiz, sonra təhsil məkanı barəsində izah edici davam burası. Xüsusilə hal-hazırda üçün ümumiyyətlə cavanlar, gənclər təhsilə məşğuldurlar. Bu sual onlara da bəli, daha görə daha artıq mühümdür. Bir şəxsi eləyə bilər oruçluqda oruç tutsun ki, ya vətənində olsun, və ya inki bir ayrı yerdə gedibdi və orada istirqala 10 gün orada iqamət qəst eləsin və qəst eləsin ki, orada 10 gün qalsın. O vətən dedikdə nə nəzərdə tutulur və məsafə nə qədərdir? Bəli. Vətən deyiləndə insanın anadan olduğu yer vətən sayılır. Ha belə o yerdə ki, böyüyübdir və ümumiyyətlə o şəhərdə biləsinə elə o şəhərli bilirlər. Mümkündür 10 il çəkə, mümkündür 5 il olsun. Bir şəhərdə o qədər qalsın ki, desinlər elə sən bu şəhərdə böyüyübsən. Bəli. O şəxsə vətən deyilir. Və ya inki bəzi müctəhidlərin fətvasına, məsələn, Həzrət Ayətullah Məkarimi Şirazinin nəzəri ilə 5 il bir şəhərdə qalsın, o 5 ilin içində lap azı 6 ay davamlı şəkildə, davamlı şəkildə orada qalsın, heç bir səfər etməsin və heç bir yerə getməsin, onda ora vətən sayılır. Bəzi müctəhidlər deyirlər, əgər bir yerdə ev alsalar, yəni özünün milki ola, yeri ola, bir yerdə evi ola, o yerdə də əgər 6 ay tam şəkildə səfərsiz qalsa, orada biləsinə vətən sayılar. Demək, bir az fərqlidir fətvalar bu barədə. Bəli, fətvalar fərqlidir. Həzrət Ayətullah Əl-Uzma Xaminə Həzrət Ayətullah Əl-Uzma Xaminəyinin fətvasına əsasən, hər bir şəxsi ki, əvvəldə mən ilə onun fətvasının əsasında əzirlədir. Bir yerdə anadan olmuş ola və ya inki o qədər orada yaşaya ki, biləsinə deyələr, bura ona vətəndir, orada böyüyübdir. Bu şəkildə buyurur ki, mümkündür bir şəhərdə 9 ildə bu ələ gələ, mümkündür 10 ildə ələ gələ, mümkündür 5 ildə və ya inki artıq mümkündür 15 ildə. Mümkündür də bir nəfər o qədər o şəhərdə elə get-gəldədir, heç əslən 20 ildə qalsa heç orada demirləsən burada böyüyübsən, heç müəllim deyil, burada nə qədər qalır. Ona görə buyurur ki, xalq arasında bəli, belə bilinsin ki, bu o şəhərdə böyüyüb, o onda oranın vətən. Ona vətən sayılır. Amma mühüm söz budur ki, bir şəxs eləyə bilər, lap 10 dənə də vətəni olsun, mümkündür 5 dənə vətəni olsun. Diqqət eləyin ki, vətəndə məhdudiyyət yoxdur. Bu ciddiyə xətmən insanın bir vətəni olmalıdır. Mümkündür də adam bir yer vətəni olmuş ola, amma da vətəndən çıxa, və deyər köçə oradan deyək ki, mən əslən qayıtmayacağam. Niyyəti bu ola ki, orada qalmayacaq.
Onda da biz iraz deyirik. Yəni oradan da vətənlikdən çıxır ora. Bu ümumiyyətlə əhkam. İndi biz vətənimizdə əgər istəyək oruç tutaq, orucumuz düzdür. Əgər vətəndə oruç tutmuruq, bir yer ki vətənimiz deyil, oraya getmişik, orada 10 gün gələ iqamət qəst eləyək və ya inki bir şəxsi ki səfəri çoxdur, yəni azı 10 gündə bir dəfə musafirətə gedir, bu şəxs də eləyə bilər həmişə oruc olsun, hətta səfərdə də və namazın da kamil qılsın. Lap sadə dilindən desək, hər yerdə ki namazımız kamildə orada oruç tuta bilirik. Bəzi müştəhidlər bu fətvası bu cür sadəliklədir. Yəni, hər kəs namazının əhkamını bilir, orucun əhkamı onun dəqiqə təbəiyyətindədir. Hər yerdə namazımız kamildir, orada edə bilirik, oruç tutaq. Bəli, acaba təhsil məkanı nəcədir? Amma təhsil məkanı. Təhsil məkanı Həzrət Ayətullah Xamenei'nin fətvasına əsasən o şəxsi ki, tələbədir, üçün şuğlu sayılmır tələbəlik və təhsil etmək. Ona görə təhsil yerində bu oruc tuta bilməz. 10 gün qalsa tuta bilər. Məgər bu ki, oruçluğa görə qəst eləyə 10 gün və ya 10 gündən artıq o təhsil yerində qalsın, ta ki, orucunu tuta bilsin. Başqa müctəhidlərin fətvasına görə Həzrət Ayətullah Məkarimi Şirazi buyurur ki, əgər bir şəxs bir il və ya bir ildən artıq qərardır bir yerdə təhsil eləsin, elə orada vətəni deyil, amma vətən hökmündədir. Eləyə bilər, orada namazın kamil qılsın və eləyə bilər, orucun da tutsun. İstər getgəli çox olsun və ya az olsun. Başqa müctəhidlər ümumiyyətlə deyirlər ki, əgər həftədə və ya 10 gündə bir dəfə gedir öz yaşayış yerinə, öz vətəninə və qayıdır təhsil yerinə, əgər bu iş 10 gündən az da əncam tapılsa, onda eləyə bilər, namazını da kamil qılsın və orucunu da tutsun. Amma əgər 10 gündən artıq çəkə və musafirəti az əncam tapıla, onda fəqət qəsd-i iqamət ilə eləyə bilər, oruç tutsun. Bəli, bu məsələnin təfərrüatı həqiqətən çoxdur. Hacı bəzilərinə işarə elədi. Konkret belə demək olar ki, Həzrət Ayətullah Üzmə Xamneyin fətvasına əsasən təhsil yeri vətən hesablanmır. Əlbəttə, azar bir qayda da var ki, bütün ailələr içində və dindarlar içində ki, Ramazan ayının əhəmiyyətinə və fəzilətinə görə onlar çalışırlar ki, bu ayda az müsafirət eləsinlər və oruçlarını tutsunlar. Hətta rivayət varımızdır ki, müstəhəbbidir, əgər işiniz səfərdədirsə, borc alın o ayı, oturun evdə orucunuzu tutun və sonradan işə gedin. Çox təşəkkür edirəm. Əziz həmkarlarım, deyirlər ki, telefon bağlantımız var. Kəmalə xanım telefon xəttindədir. Xahiş edirəm, buyurun. Alo. Alo, buyurun. Bismillahirrahmanirrahim. Salamünaleyküm, buyurun. Hər vaxtınız xeyir olsun. Sağ olasınız. Qarşıda gələn İmam Zaman Ağam mövudu münasibətə təbrik edirəm. Biz də sizi təbrik edirik, buyurun. Sizi bir sual var idi. Mən özüm Sistani Ağamın təqlidçisiyəm. Fitr bayramı günü gələndə bizi çox çaşqınlığa salırlar. Səs biraz azdır. Əziz həmkarlarım, xahiş edirəm səsi biraz stüdyonun səsini çoxaldar. Mən bildirmək istərdim ki, yəni bizi çox çaşqınlığa salırlar fitr bayramı münasibətində. Şəmalə xanım, bəli. Bir də zəhmət olmasa ucadan sualınızı soruşun. Fitr bayramı münasibətində. Fitr bayramı, bəli. Sistani ağanın təqlidçilərini çox çaşqınlığa salırlar. Bəli, bəli. Aydındır sual. Biz bilmək istərdik ki, fitr bayramında biz də öz iqlimimizlə uyğun olan, yəni İran cəmiyyəti ilə birlikdə bəli. Açə bilərikmi bayramımızı? Aydındır sual. Verilişin davamında inşallah canın söhbətindən cavabınızı alarsınız. Çox istərdim ikinci sualımı da cavablandırasınız. Mümkündürsəm. Buyurun, buyurun. Əgər iş namaz olan bir insan içki məclislərində iştirak eləyirsə,
Biz ona təqlid edə bilərik mi? Bilmədim. Pişnamaz olan... İktidə edə bilərik mi yani? Necə eləyir o adam? Buyurduz pişnam. Necə içki məclisləndi. İçkim, bəli, bəli. Və eyni ilə də pişnamaz diyanır namazlarda. Bəli. İktidə etmək ona düzgündür mü ya yox? Bəli. Təşəkkür edirik. İnşallah cavabı buyuracaqlar. Çox sağ olun. Çox sağ olun. Allah razı olsun. Salamat qal. Bəli, Fitr bayram ocu ki buyurur, düz deyir, Şiə ölkələrində bəzi vaxtlar olur, əslən İslami ölkələrdə ki, bilinmir təklif nə mələdir, nəyin əməldirlər. Bizim fətvalarımızda, yəni Şiənin fətvasında budur ki, bir şəxs ki ayı görür, o gecə ki ayı görür, sabahları isə Fitr bayramıdır və bayram tutmalıdır. Amma bəzi vaxtlar ümumiyyətlə müminlər özləri ayı görə bilmirlər. Hə. Əgər ayı görmədilər, ya onlarla ufuqda bir olan ölkələrdə bayram əgər tutsalar, eləyə bilərlər, bunlar bayram tutsunlar. Məsələn, Azərbaycandan İran ufuq baxımından birdir. Bəli. Eləyə bilərlər bunlar, elə İranın bayramını özlərinə bayram bilsinlər. Və ya inki, əgər onlardan keçmiş ufuqda olan, məsələn, Pakistan, Əfqanistan ufuqları bizdən qabaqdır. Bəli. Əgər o cür bir ölkələrdə bayram tutsalar, biz edə bilirik, bayram tutaq. Bu da yəni onun sabahı, yəqin biz də bayram tuta bilirik, biz düzdür. Heç zadımız yoxdur, şəkk eləməliyik. Bu da bir nüşdə və ya ufuqda bizdən sonrakılar əgər bayram tutsalar biz o günü o günü ki onlar bayram tutsalar biz də eləyə bilirik xətmən bayram tutaq. Məsələn biz bir günləri isə ayı nağıt axtardıq görmədik, sabahları isə Ərəbistan ölkəsi bayram tutur, yəqinən sabah bizim də bayramımızdır. Yəni çünki bizdən sonradır, çünki onlar bizdən sonradır ufuqları. Bu yolla eləmək olar. Hacı, onda birdən hakimiyyətin dediyi ilə, yəni o dini orqanların mərkəzlərin dediyi ilə cəmaat arasında bir ixtilaf yaranır. Bəzi ölkələr ki, İslami hökuməti yoxdur, onların dediyi eləyə bilməz müminlərə çox zad olsun, dəlil olsun, bəli, və sübut olsun. Sübut olsun biləsinə. Çünki görürsən elə təqvimə baxırlar, onunla deyirlər və ya inki başqaların sözü ilə bunlar elan edirlər. İslami ölkələrin özlərinin üçün alimlərinin sözü ilə ümumiyyətlə elan olunur, onlar eləyə bilərlər sübut olsunlar və ya inki vəliyi fəqih özü təhqiqat aparır və elan edir, çün İslamı hakimdir, eləyə bilər o sübut olsun. Bəli, başqa ölkələrdəki İslam hökumətləri yoxdur, biraz hökumətin deməyi ilə demək olmaz ki, ay hətmən. Hacı, ümumiyyətlə təqvim və kalendar əsasında bunu, yəni Fitr bayramının zamanını heç vaxt müəyyənləşdirmək olmaz. Yəni heç vaxt. Yəni Şiənin fətvası budur. Bəli. Yəni gərək görsünlər, ya özləri görsün, ya iki nəfər adil adam ki görüb elan eləsin. Bunu təchizat və aparatla da görsələr. Hətta aparatla da görsələr. İranda elan bu, bəli, yəni olur bu gərək, iş. Gərək müctəhidin, o vəliyi fəqihin özü yəqin eləyə. Məsələn, aparatla görənlər 5 nəfər, 6 nəfər, 10 nəfər, 17 onlara etimad edir. Elan edir, etimad edir və hökm verir ki. Demək, axır söz budur ki, Haca, Azərbaycan bizim üfüqünə birdir. Eləyə bilər. Və İranda əgər bayram olsa, orada bir iki tirəlik yaransa da bunun dəxli yoxdur. Yəni. Yox, elə müminlər İranın üfüqü ilə üçün birdilər. Elmi baxımından ərz edirəm bunu. Çün üfüqda birdilər. Əgər İranda göründü, elə bir Azərbaycanda da görünübdür. Ay, heç fərq eləməz, ufuqda birdir əbular. Bəli. Bu barədə bəlkə ayrı verilişlərimizdə i̇nşallah, bu iki ay necə görünür və bu ixtilaf hardan yaranır və sünni qardaşlarından da fərqi nədədir? Bəlkə vaxt oldu, izah i̇nşallah. Buyurdunuz. İkinci sualı da var idi ki, bir pişnamazdı, amma pişnamaz adil olsun. Bəli. Ədalətin də şərti budur ki, ya özü kiçik günah eləməsin daima, və ya inki böyük kiçik günahı, yəni mütəmadi eləməsin. Bəli də, daim və birdən bəli. Bir dəfə səhvən bir məclisdə ki içki olub da bu da orada olubdu, bir dəfə mümkündür o çıxıb da həmin yerdən.
O yani sayılmır ədalətsində. Bəli, bir dəfə kiçik günahla bizim yani indirin də əməliyyə risalələrə baxsınlar. Bütün müstəhidlərin fətvalarında elə eynən bu cürdür da ki, böyük günah eləməyə, məsələn özü içki içən olmaya, özü yalan danışan olmaya, özü böyük günahlar zülməli. O cemaatın haqqını yiyen olmaya, belənci bir adam olmaya ve kiçik günahlarda mesela birden mümkündür adamı görürse taşa bir naməhrəmə ya mesela mümkündür bir məclisə gedə bilməyə, orada günah əncam verilən məclis ola, tez tərk ediyə, orada qalan şəxs olmaya, bu əsasdır. Bir əgər bir dəfəndə eləyə bilməsə, üzdə qalsa o məclisdə davamlı şəkildə bir saat qalsa, yenə əgər içki içən olmaya, yenə o ədalətdən çıxır. Ədalətdə bir dəfə. Amma əgər mütəmadi hazırda içki məclislərində iştirak eləyir, onun hüzuru bəli üzü qəbul deyil, o cür bir yerdə hazır olmaqla ədalətdən onu salır və bilənçi bir adamın dalında namaz qılmaq olmaz. Bəli, həcə vaxtımız qurtardı. Sizin də izahatınızdan istifadə apardıq. Əziz tamaşaçılar, bugünkü verilişimizdə bura qədər. İnşallah yenə görüşünə dək hamınızı mütəhalə Allah'a tapşırıram. Sağ qalın.